çox kimlər müraciət edir? 18-34 yaş arası insanlardır ən çox müraciət edən. Yəni təbii ki, daha aşağısı və daha yuxarısı da var. Daha aşağıları üçün yəni valideynin icazəsi yəni mənə görə şərtdir. Bədənində hər hansı iz və ya yara olan şəxslər müraciət edirmi? Hə, eləyir, bəli, təbii ki. Yəni onların üzərində hər hansısa tatu ilə bağlamaq olar. Yəni, bu da düzdür, seçimindən asılıdır. Burada artıq iş masterin üzərinə qalır. Qiymət fərqi nədən asılı olur? Ümumilikdə tatunun qiyməti ölçü, vurulacaq yer, vurulacaq yerə uyğun dizaynla asılı olaraq dəyişir. Döyməli olmağın fərqi sizcə nədir? Fərq odur ki, insanların baxışı sənin üzərində cəmlənir və yaxud hansısa bir nəqliyyat vasitəsində, hansısa bir ictimai nəqliyyatda gedərkən yaşlı, orta, cavan nəslin ümumiyyətlə bədənindəki tatu vurulan nahiyələrə baxışı. Bəzən qəribə olur, bəzən özümə xoş təsir eləyir, yəni kimdənsə fərqliyəm deyə. Yəni kimsə cəsarət eləmir bu tatu elətdirməyə, mən onlardan biraz fərqliyəm deyə. Ən çox eşitdiyiniz sual nə olur? Bir nömrə müvəqqəti tatu olurmu? Olurmu da yox, bəzən yəni birbaşa sual gəlir ki, neçə eləyirsiniz müvəqqəti tatuları, nə qədər müddət qalır falan. Əksəriyyət belə, necə deyim, biraz marifləndirmə cəhətdən olsun. Düzdür, əslində, yəni, xarici saytlarda falan da baxsanız, temporari tatu olaraq, yəni müvəqqəti tatuya aid çox şeylər görmək olar, amma mən onları tatu saymıram. Müvəqqəti tatu deyə bir şey yoxdur, yəni o tatu deyil. Bəs nə vaxt etdirmək məsləhətlidir? Soyuq dövrlər daha uyğundur, fəsillər. Amma yəni yayda da sırf yayda tatu elətdirmək olmaz deyə bir şey yoxdur. Yəni olar, niyə olmur ki? Sadəcə bu tatunun yayda baxımı, qulluğu, qorunması nisbətən daha da çətinləşir. Döymə kimlərə olmaz? Ağır əməliyyatlardan sonra immunitet demək olar ki, sıfıra düşür. Və həmin insanlara tatu olunmağı, yəni qətiyyən məsləhət görülmür. Döyməyə olan həvəsiniz nə vaxt yaranıb? Əslində tatuyu uşaqlıqdan həvəsim var idi və uşaqlıqdan özümdə saxladım eskizi, 20 yaşından sonra vurdurdum. 18 yaşından, belə deyək. Bədəninizin neçə faizini döymə etdirərsiniz? Bədənin bəlkə də 70%, 60% donundan sonra ola bilsin, tatu vurdurmaqdan, növbət tatudan vaz keçsin. Belə deyim, haradasa bir 40%-ni elətdirmək istəyirəm. Döymə ustasının tibbi biliyi olmalıdır. Tibbi bilik vacibdir, şərtdir hətta. Yəni, demirəm, yəni, həkim səviyyəsində, doktor səviyyəsində yox, amma müəyyən səviyyədə vacibdir də. Azərbaycanda döymə sənəti nə qədər inkişaf edib? Azərbaycanda tatu sənəti əslində, yəni, qənaətbəxşdir. Yəni, normal səviyyədədir. Yüksək səviyyədə deyil, yəni, o qədər də yüksək səviyyədə deyil, amma orta səviyyədə davam edir. Haydi, aldım maddeyiz.